Teşekkür ederim Elvin Ferdi, bizim güzel piyano ifaçımız. Elvin, hoş gördük sizi. Aziz tamuşaçılar, sizin de sabahınız hayır olsun. Hoş gördük sizi. Bak, bu seher, hamınızı salamlayıram bu seher çağında. Bu güzel seherde mən temenni edirəm ki, her seheriniz bak belə musiqi dolu başlasın. Ahəng ilə, bir güzel musiqi ilə başlasın. Necə ki, Elvin Ferdi bizim için Emin Sabitoğlu bəstəsi, sözleri Nəbi Xəzri'dən, al məndən gülüşlərini tək ümid qoy qalsın. Çox gözəl bir əsərdir. Rəhmətli Hüseyin Ağa Hadiyevin repertuarından, Şövkət xanım Mələk Bərvanın repertuarından. Bax, belə gözəl bir musiqi ilə başladıq bizim səhərimizə. 10 dekabr 2021-ci il tarixinə düşən səhər çağında hamınızı salamlayıram. Xoş gəlmişsiniz proqramımıza, səfalar gətirmişsiniz. O ki, qaldı bizim bugünkü proqramımızdan. Bax, bugün də görüşürük sizinlə, cümə gündə görüşürük, həftənin son iş günündə görüşürük. Bugünü də bir gözəl, uğurlu nəticə ilə belə deyək, nöqtələyərik. 6 bazar sizə xoş, səmərəli istirahətlər arzu edirəm. Birinci gün yenə də inşallah, inşallah bizi görüşlər gözləyir. O ki qaldı söylədiyim kimi bugünkü proqramımıza Elvin. Sən də xəbərdarsan, bayaq söhbət əsnasında proqramımıza hazırlıq əsnasında sən də qulaq şahidi oldun ki, bugünkü proqramımız çox maraqlıdır. Hər zamanki kimi çalışmışıq bir neçə məqamı əhatə eləyək. Qonaqlarımızla söhbətimiz olacaq. Qonaqlarımız Azərbaycan naminə uğur qazanan qonaqlarımızdır ki, biz onları hal-hazırda studiyamızda sizinlə görüşdürəcəyik.